təsir sahəsində mən sizə deyə bilərəm. Hesab edin, Borçalıda ən böyük problemlərdən biri bizim müəllimlərimizlə bağlıdır. Müəllim çatışmamaqda bizdə çoxdur. Orada deməli, Azərbaycan dil ədəbiyyatı müəllimlərinin çatışmamaqda bizdə çoxdur. Və bunun üstünə biz gedərək, hər zaman da mediada bunu dilə gətirdik biz. Və bunun nəticəsi o qədər mənə gəlir ki, bizim hakimiyyət tərəfindən də müəyyən adımlar atıldı. Məsəl üçün, Qazaxda, Qazax seminariyasında hal-hazırda Adanın Universitetinin xətti ilə Rüstandan gəlib orada bizim şagirdlərimiz təhsil alacaqlar. 2 illik təhsildən sonra bir də geri qayıdacaqlar. Ki, öz deməli, bölgələrində Azərbaycan dili və ədəbiyyatı dərsləri kesinlikle bu bizim üçün çox önəmlidir. Çünki bizim orada, siz bilirsiniz ki, başqa bir din içərisində, dil içərisində bir sistemdə yaşayırıq və özümüzün dilimizi saxlamağımız da bizim üçün adətimizi, ənənəmizi və eyni zamanda mədəniyyətimizi saxlamaq üçün bu çox önəmlidir. Hal-hazırda bilirsiniz ki, bizim Qudustanda 1+4 deyəndə, yəni ki, bizim Azərbaycan dilində təhsil alırlar ulaqlarımız və onlar öz ana dillərində də Qudustanın bütün ali məktəblərinə, peşə məktəblərinə öz dillərində imtihan verirlər, qəbul olunurlar və bir il ərzində özü dilini mənimsəyirlər və ondan sonra yenə də imtihan verib öz dillərində deməli, Qudustara qəbul olur. Ona görə də hal-hazırda deməli, bizim oradakı olan soydaşlarımızın axını hal-hazırda yoxdur Azərbaycan. Çünki orada bütün şəraitlər yaranıb ki, hesab edin, bütün Rüstanın bütün təhsil sahələrində hər bir sahədə bizim böyük bir ordumuz yaranır. Güclü gənclərimiz yaranır, təhsilli, özlə ki, heç də güclülərdən az, güclü dilini az bilməyən gənc adamlarımız yaranır. Təbii ki, bunlar eyni zamanda bizim təhsilli insanlara da özlərinin dillərini, dillərini, təhsillərini, mədəniyyətlərini qurmağa böyük səy göstərirlər. Hazırda pusatçı orada böyük qeyyətlər yaranır. O qeyyətlərin çoxsu da mən dediyim onlusu ki, 1+4 təhsili almış gənclərindir. Yəni ki, silahlanıb olası böyük təhsillər və onlar böyük, böyük fəaliyyət. Elə bir gənc, elə bir sistem quruldu ki, elə bir təhsil sistemi quruldu ki, inandıram sizi daha Borçalıda hesab edirlər. Cəmiyyət əvvəllər Borçalıdan çox maraqlı. Onun bütün problemlərinlə məşğul olur deyib, sadəcə istafeti vermişik gənclərimizə, onlar bizim yerimizə, həm dünyaya, həm bütün qeyyaya haradasa bir 40-50-yə yaxın qeyyətlər yanıb, bu az deyil. Onlar bizim işlərimizi, fəaliyyətimizi düşünürəm ki, bizdən daha yaxşı, sadəcə dünya səviyyəsində görə bilmir. Çox sağ olun, Ramiz müəllim. Haqqınız adına təşəkkür edirik bizi qəbul etdiyiniz üçün. Qızıl vaxtınızı dəyərləndirib bizə ayırdığınız üçün çox minnətdarım. Təşəkkür edirəm mən sizə. Sağ olun. Bizim sazın sözün sehrində verilişinin abartısı, hətta yüksək abartısı. Səadət xanımı orada biz görmək istədik, sağ olsun Allah var eləsin. Hikmət, aşıq hikmətlə İkisini havalə elədik. İndi bizim amalımız nədir? İdər mənim, Ramiz mənim. Bizim amalımız odur ki, biz, siz necə Borçalını bölmüşsünüz Azərbaycanda. Amalınız birdir. Məsəl üçün, bax, elə götürək bizim gözəl qardaşımız Şərəfəddin müəllim. Öz yanımızda tanıdık. Bizim də amalımız olur ki, hətta İdər mənimizin də amalı olur ki, burada bölgə bölünməsin, burada bölgə söhbəti olmasın. Əgər Azərbaycanlıysa, biz Azərbaycanlıysa bir yolu olaraq bir olmalıyıq. Hayır, bölgələr olmamalı. Mən də onu özümə rəhbər tutaraq, mən də heç vaxt bu yolunu dönməyəcəm. Mən də çalışacağım ki, bir yolu olaraq bölgələrə bölməyək. Bu sizin də hətta amalınız olub ki, Azərbaycanlısan ancaq bölgə olmasın. Bizim də amalımız odur. Mən o zəndən də sizə gələ deyirəm, təşəkkür edirəm. Biz indən belə bir ailə olaraq
bir aile olarak, Hak TV ailesi olarak Borçalı Cəmiyyətini həmişə yanımda olacaq. Onun da başında əziz bacım Səadət xanım olacaq. Təşəkkür edirəm. Allah sizə nəsib etsin. Allah sizə razı olsun. Portuqal keçək. Mən də bir iki kəlmə. Vaqif, səni təbrik edirəm. Uzun ömürlər, can sağlığı arzu edirəm. Elimin dəyərli, mehriban oğlu. Bu gün ad günündür, günün mübarək. Yığılıb başına doğma əzizlər, hər xoş keçən ayın, ilin mübarək. Qardaş, ad günündür, günün mübarək. Və sizi bu cəmiyyətdə özümə bir, hər biriniz mənim qardaşımsınız, hər biriniz mənim doğmamdır, əzizimdir. Sən də fəaliyyətini mən də bəyənirəm. Bir vətənpərvər Borçalı oğlu kimi çalışırsan ki, Borçalımızın adını yüksəklərdə tutasan, ucaldasan, hər bir probleminə diqqət yetirəsən. Və özümüzün bu cəmiyyətimizə də başda Ramiz müəllim olmaqla uğurlar diləyirəm. Hər kəsin Xalq TV də gəlib, onların da yolları açıq olsun, cəmiyyətimizin də. İnşallah, inşallah daha da gözəl olar hər şey. Daha da uğurlarımız bu olar. Bir daha sən təbrik edirəm, 100 yaşa qarabaş. Sağ ol, sağ ol. Bildiyiniz kimi, dün bizim idarə heyətinin üzvü Vaqifimizdə yübüyü günüdür, yəni 50 yaşdan olur. Biz bu münasibətlə idarə heyəti adından, məruz adından Vaqifimizdə yübüyü günü münasibətlə təbrik edirəm. Uzun ömürlü və hazırlı. Cənnətin hədiyəsi var idarə heyətinin. İstəyərdim ki, həmən hədiyəni biz Vaqif mədənə təqdim edirik. Gördüyünüz kimi təbrik edirəm. Çox canlısın. Mənə görə gözəl çıxır, qəşəl çıxır. Vaqifin heç bir əfəkli var. Heç özü də qalır. Çox güzəl. Təbrik edirəm. Allah razı olsun. Allah razı olsun. Allah razı olsun. Təbriklər, təbriklər. Təbrik edirəm. Sağ ol. Bildiyiniz kimi biz uzun illərdir, biz Vaqif müzeyini bilmirdik. Cəmiyyətdə işləyirik və bu ilə ərzində mən elə edəm ki, Vaqif cəmiyyətin inkişafında və rəqisində çoxlu əmək var və Vaqif heç vaxt ona tapşırılan işlər, heç vaxt belə varma arasına baxıb. Canla başına çalışıb ki, həmişə yüksək səviyyədə yerini yetirsin. Zamanı deməli, əvvəl ki, Vaqif bildiyiniz kimi bizim mahnımız üzrə oğulun rəhbərliyini edilir. Və bizim deməli, mahnımız üzrə sorumlu adamlardan biridir. Düşünürəm ki, Vaqif bundan sonra da özünün gördüyü işlərlə cəmiyyətin inkişafında mühüm rol oynayacaq. Çünki cəmiyyətdə belə bir atmosfer var ki, düşünürəm ki, hər bir idarə heyəti maradalıqda bir cəmiyyətin sədridir. Çünki bizim idarə heyəti hər birimizi təhkim olunur bizim rayonlar üzrə. Çünki o rayonun rəhbərliyini də həmən bizim idarə heyətin üzvləri tərəfindən idarə olunur. Onun problemləri ortaya qoyulur. Problemlərinin həllində çalışırıq ki, biz imkanlarımız səviyyəsində həll edək. Bak, bir daha sizə təbrik edirəm. Təşəkkür edirəm. Üzrümüz, can sağlığı. Sağ olun. Ailəmizə. Bizim gördüyümüz bu cəmiyyətin içində və Borçalının o çətin işlərinin görülməsini sizə bu qurarımızda. Çox sağ olun. Təşəkkür edirəm. Təşəkkür edirəm. Sağ olun. Siz harika bir cəmiyyətdir. Deməli, bizdə bu Xalq TV rəhbərliyi tərəfindən bizim Vaqif Mirzə İdarə Heyətinin üzvü təqdim olunmuş hədiyələri var. Xahiş edərdim
Onu da təqdim edirəm. Və deməli, sizə uzun ömür can sağlığı arzulayırıq. Yeni fəaliyyətlərdən, əməliyyətlərdən səbəblər diləyirik. Biz Xalq TV adından sizə borçalı cəmiyyəti idarə etmə heyəti üzvləri olaraq sizi Xalq TV adından özümüzün bir diplomla təqdim etmək istəyirik. Başda Hidayət direktorumuz Hidayət Məhəmmədov olmaq şərtilə. Sizi təbrik edirik və sizə Xalq TV-nin diplomunu təqdim edirik. Uzun ömür, can sağlığı arzu. Çox sağ olun. Sözü bizdə borçalarda belə bir adət var. Biz ağsaqqalımız həmişə söz deyən, sonra növbə ilə işçilərimizə keçər söz. Çünki bizdə vəzifə növçülmür, böyülük vəzif. Bizdə böyülük ağsaqqalımız növçülmür. Ona görə də məsələ sözü bizim idarə etmimizi, bizim hamımızı sevimizi Hüseyin bəyə gəlmədiriz. Mən bir az uzun danışmağa başlayıram, ancaq bugün vaqif barəsində çox fikirləşdiyimi çalışacağım qısa bir formada. Vaqif bəy bir şəxsiyyət olaraq, bir ev oğlu kimi bizim hər birimizin qəlbində özünə yer eləyibdir. Deyək ki, bu siyasi fəaliyyəti öz yerində, cəmiyyətdə, yəni bütün oyuna düşən o yükləri layiqəcə yerinə yetirib, eyni zamanda o səyahət, bir gəzinti, çöllük deyirik biz, o işləri çox ürəyə yatandı. Ona görə bir 50 yaşda elə bir gözəl dövrdü ki, 50 yaş insanın normal, sağlam bir kişinin o ən zirvə dövrdü. O zirvədə uzun illər ərini dirib dayana bilir. Bəzi sürçür, tez düşür. Amma mən əminəm ki, Vaqif orada bir minimum 15-20 il həmin o zirvədə dayanacaq.